Duhan surəsi Məkkədən nazil olmuşdur. 59 ayət. Bağışlayan və mərhəban Allahın adı ilə. Ha Mim. Hakkı batıldan, halalı haramdan ayıran açıq aydın kitaba andolsun ki, biz onu mübarək bir gecədə nazil etdik. Biz o kitab vasitəsilə kəfirləri öz əzabımızla qorxuduruq. Hər bir hikmətli, dəyişilməsi mümkün olmayan iş o gecə hökm ayrd olunur. Dərgahımızdan bir buyruq olaraq. Həqiqətən peyğəmbərləri biz göndəririk. Sənin Rəbbindən bəndələrə bir mərhəmət olaraq ya peyğəmbər. Şübhəsiz ki, o hər şeyi eşidəndir. Hər şeyi biləndir. O göylərin, yerin və onların arasında olanların bütün məxluqatın Rəbbidir. Ey Məkkəhli, əgər Allahın haqq olduğunu tam yəqinliklə inanırsızsa, bilin ki, Məhəmməd əleyhissəlam da onun peyğəmbəridir. Ondan başqa heç bir tanrı yoxdur. O həm dirildir. Hem de öldürür. O hem sizin Rabbiniz, hem de ulu babalarınızın Rabbidir. Lakin onlar şek içinde kalıp oyun oynuyorlar. Allah'a, kıyamete üreyden inanmır, Kur'an'a ve Peygamber'e isteza edirler. Ya Peygamber! Sen göyün aşkar bir dumana bürüneceği günü gözle. O günün müşriklərə elə bir acıq üz verəcəyidir ki, gözləri qaranlıq gətirib yerlə göyün arasını sanki bir duman bürüdüyünü görəcəklər. Elə bir duman ki, insanları saracaqdır. Bu şiddətli bir əzabdır. Doğrudan da qüreyş müşriklərinə, küfrülləri üzündən belə bir acıq üz vermiş, onlar çaresizlikdən nafa ki şeyləri belə yeməyə məcbur olmuşdurlar. Belə bir bəlayə uğrayan müşdiklər deyəcəklər. Ey Rəbbimiz, bizi bu əzabdan qurtar. Biz həqiqətən iman gətirəcəyik. Onlar hara öyüd nəsihat eşitmək hara? Halbuki onlara açıq-aşkar bir peyğəmbər gəldi. Onları isə ondan üç çevirib belə dedilər. Bu başqası tərəfindən öyrədilmiş bir divanədir. Özü heç bir şey bilmir. Qur'anı kimsə ona öyrədir. Biz sizi bu əzabdan bir az qutaracağıq. Siz isə yenidən küfrə qaydadacaqsınız. Onları lap möhkəm yaxalayacağımız gün şübhəsiz ki, biz onlardan intiqam alacağıq. And olsun ki, biz onlardan əvvəl Firavun qövmnü imtahana çəkmişdik. Onlara möhtərəm bir peyğəmbər gəlmişdi. O demişdi: Allahım bəndələrini İsrail oğullarına mənə verin. Həqiqətən mən sizin üçün mötəbər, sözündə düz, əmanətə xəyanət etməyən bir peyğəmbərim. Allaha qarşı təkcəbbür göstərməyin. Həqiqətən mən sizə dediklərimin düzgünlüyünü sübut edən açıq-aşkar bir dəlillə gəlmişəm. Onlar Musa'nı daşqalaq edəcəkləri ilə hədələdilər. Musa dedi: Mən sizin məni daşqalaq etmənizdən mənim nə Rəbbim, sizin də Rəbbiniz olan Allaha pənah aparram. Əgər mənə iman gətirməyəcəksinizsə, məndən uzaq olun. Sonra Musa Rəbbinə belə dua etdi: Həqiqətən bunlar günahkar bir qovmdur. Pərvərdigar, bunlara layiq olduqları cəzandır. Allah buyurdu: Bəndələrimi, İsrail oğullarını götürüb gecəyikən onlarla yola çıx. Siz Firavun və onun qövmü tərəfindən təqib olunacaqsınız. Dənizi də açıq və sakit burax. Dəryanı Nil çayını keçdikdən sonra əsanı suya vurub orada açılmış yolları bağlama. Qoy Firavun və qoşunu dəryada yollar açıldığını görüb ora girsinlər. Onlar suya qərq olacaq əskərlərdi. Firavnunun bütün əyan əşrəfi və əskərləri boğulub tələf oldular. Onlar özlərindən sonra neçə-neçə bağlar, çeşmələr qoyub getdilər. Neçə-neçə əkinlər, gözəl yərlər, möhtəşəm qəsirlər və zövqaldıqları neçə-neçə nimətləri tərk etdilər. Onları belə cəzalandırdıq. Boma Onların sərvətlərinə, mülklərinə başqalarını varis etdik. Onlardan ötürünə göy nə də yer ağladı. Onlara tövbə etməyə imkanla verilmədi. Əksinə, elə bu dünyada cəzalarını çattdılar. Axirət əzabı isə daha şiddətli olacaqdır. Budur küfrün nəticəsi. İsrail oğullarını isə o alçaldıcı əzabdən qurtardıq. Bir ondan xilas etdik. Həqiqətən o təkəbbür göstərən, həddi aşanlardan idi. And olsun ki, biz onları, İsrail övladını özümüz bilə bilə aləmlərdən bir hikməti ilahi ilə zamanalarındakı bəşər əhlindən üstün tutduq. Onlara özlərini necə aparacaqlarını bilmək üçün hər biri açıq-aşkar bir imtihan olan möcüzələr dənizin yarılması, bildiriçi nəti, qüdrət halvası və s. verdik. Ya peyğəmbər, bunlar sənin gövmünün müşrikləri mütləq deyəcəklər. Bu ölüm elə bizim ilk və son ölümümüzdükü var. Biz bir daha dirildiləcəy deyilik. Əgər öləndən sonra Allahın bizi dirildəcəyini doğru deyilsə, bizdən qabaq ölmüş atalarımızı dirildib gətirin görək. Ya peyğəmbər. Bular Məkkə müşrikləri yaxşıdır, qüvvətlidir, yoxsa Yəmən padşahlarından Tövrata inanan Tübbə qövmdür? Yaxud onlardan əvvəlkilər, Ad, Səmud, Mədiyan və Əykətayfalıları. Günah işlədikləri üçün biz onları məhv etdik. Biz göyləri, yeri və onların arasında olanları oyunoyuncaq, əyləncə yaratmadıq. Biz onları yalnız haqq olaraq yaratdıq lakin onların əksəriyyəti bunu bilməz. Şübhəsiz ki, haqqı batıldan, yaxşını yamandan, mömini kafirdən ayırd etmə günü onların hamısının bir yerdə olma vaxtıdır. O gün dostun dosta heç bir faydası olmaz. Onlara kömək edilməz. Heç kəs heç kəsdən Allahın əzabını dəf edə bilməz. Allahın rəhmetliyi kimsədən başqa. Şübhəsiz ki o yenilməz qüvvət, mərhəmət sahibidir. Həqiqətən cəhənnəmdəki zəkkum ağacı günahkar, kafir kimsənin yeməyidir. O ərimiş mis yağ kimi qarınlarda qaynar. Qaynar su qaynayan kimi. Allah əzab mələklərinə buyurur: Onu tutup cehennemin ten ortasına sürüyün. Sonra başını əzab olaraq qaynayan su tökün. Və ona belə deyin: Bu əzabı bir dad görək. Sən ki öz aləmində çox güvvətli, möhtərəm bir şəxs idin. Bu dünyada ikən şək getdiyinə zəbaddır. Müttəqilər isə qorxusuz, xətərsiz bir yerdə, bağçalarda və bulaqlar başında olacaqlar. Taftadan və atlazdan, nazik və qalın ipəkdən libaslar giyib qarşı-qarşıya gələşəcəklər. Möminlərin cənnətdəki əhvalı belədir. Hələ onları iri, ağlı gözlü hurilərlə evləndirəcək. Onlar orada cənnət niymətlərinin tükenməzliyini arxayın olaraq hər meyvədən istəyəcəklər. Onlar orada ilk dünyadakı ölümdən başqa heç bir ölüm dadmayacaqlar. Allah onları cəhənnəm əzabından qormuşdur. Sənin Rəbbindən bir lütf olaraq ya Peyğəmbər. Bu böyük qurtuluşdur. Uğurdur. Biz onu Qur'anı ümmətin üçün ancaq sənin dilinlə asanlaşdırdıq. Bəlkə anlayıb öyüd nəsihət qəbul edələr. Ya peyğəmbər, sən müşriklərin ölümünü, məğlubiyyətini gözlə. Şübhəsiz ki, onlar da sənin ölümünü, məğlubiyyətini gözləyirlər.